Yaz meyvələri çərçivəsində həm kalorisi az, həm də sərinlədici təsiri olduğundan daha çox heyilə meyvə alçadır. Yaşıl alça C vitamini, lif, potasiyum, A vitamini ilə zəngindir. Diş və sümükləri qoruyur. Tərkibindəki sitrik turşusu vücuddakı laktik asidi təsirsiz alaqətə gətirə bildiyi üçün yorğunluğun qarşısını alır. Vitaminlərlə, kaliyum, maqnezium və fosfor kimi minerallarla zəngin olan alça pəhriz saxlayanlar üçün də əla meyvədir. Alça kaliyum çatışmazlığının qarşısını alır, qəbizliyə yaxşı təsir göstərir və həzm sistemini tənzimləyir. Qan azlığı və sinir sisteminə yaxşı təsir göstərir sarır. Antioksidant təsirləri olduğundan xərçəng hüceyrələrinin yaranmasının qarşısını alır, dərini gözəlləşdirir, dəri ləkələri və sızanaqlara qarşı təsirlidir. Dərinin cavanlaşmasına kömək edir. Ürək xəstəliklərinin, xolesterin və damar tıxanmalarının qarşısını almağa köməkçi olur. Kalorisi aşağı olduğundan alça təhris saxlayanlar üçün faydalı hesab edilir. İnsanlarda şəkər ehtiyacı yarananda çiyələk və alçadan ibarət bir kasa meyvə yemək kifayət edəcək. Alçanın gün ərzində 2-3 dəfə, hər dəfə 4-6 ədəd olmaqla yeyilməsi məsləhət görülür. Düzgün yeyildiyi zaman isə alça bağırsaq fəaliyyətini normallaşdırır, arıqlamağa dəstək verir. Lakin bizdə çox alçanı duzla yeyirlər. Alçanın duzla yeyilməsi orqanizmda suyun saxlanmasına və şiş yaranmasına səbəb olur ki, bu da belə vasitə ilə insanın çəki almasına gətirib çıxarır. Buna görə də onu duzsuz yemək məsləhət görülür. Çoxlu növləri olan alçadan hazırlanan kompot ana südünün artmasına və qəbizliyin aradan qalxmasına səbəb olur. Reyanağa Kişiyeva Gün TV